bankomatı yoktu. Sabunsudan bankomatı yoktu. Komandiri zengelemir. Yani haber tutup haber zadı yoktu. Bunlar haber tutan zadı yoktu. Ancak kent adamları inşallah gelir gedir yardım edir. Allah saklasın, Allah korusun onları. Onlar ancak ki kentsevetçiyim dediğim ben. Bir daha bunlar zaten sonra. İcra hakimiyeti. Böyük icra hakimiyetinden geldi getdi yoxdur. Hərbi komissarda yoxdur. Yoxdur. Müdafiə Nazirliyindən yoxdur. Müdafiə Nazirliyindən geldi getdi yoxdur. Onlar xəbərləri yoxdur bəlkə bunların. Ola bilər ki xəbəri olmasın əskərindən. Bu qaçsaydı orada xəbər tutacaqdı ya. Yox, axı icirlər fəraridir. Bəli. Xəbərləri yoxdur bəlkə də. Xəbərləri yoxdur. Mən deyirəm ki onlar bəlkə ayılsınlar. Bir xəbər tutsunlar. İnşallah. Bir xəbər tutsunlar, ayılsınlar, bir gəlsinlər, baş çəksinlər onlar. Baş əllə. Baş əllə mən istəyirəm. Baş əllə istəyirəm, gəlsinlər, xəbər tutsunlar. Xəbər bilsinlər ki, bu adam xəstədir. Bu adam bələnçinin yüngülbarı olsa heç mən demərəm, eləmərəm. Bir ayağını itirib. Ondan xəbər tutsunlar. Hörmət qoysunlar. Baxın onun ayağına, qardaşlar. Bax, bu bizim qazımızdır. Bu hükümet gördüm. Neye baxır? Bəli. Qurumlar neye baxır? Bəli. Bir ayağını itirib, bir ayağı da itirmək ehtimalı var. Bəli. Baxmır. Bəli, yuxarı təbəqələr yoxdur. Sağ olsun prezidentimiz çıxış edir, deyir ki, bunları qazılara baxın. Mehriban xanım deyir. Gazilere bakıp, ancak yoktu, bu adamlar yoktu derler, yukarı tabaka yoktu derler. Bu kadar. Allah'a emanet olun.